Starbucksda liderlik prinsipləri. Söhbət kofedən getmir. Howard Behar. Səsləndirən Xanım Qurbanlı. İş dünyası palçıq kimidir. Necə gəldi yaradılıb. Toxunsan, əllərinə bulaşar və batar, məhv olarsan. Lakin usta əlindən çıxmış, biçiminə, təmizliyinə görə mükəmməl bir iş görülməyə layiqdir hər zaman. Yunanların şərab və yağ saxladığı amforalar, taxıl tüpləri indi muzeylərdə sərgilənsə də bilirik, əslində onlar nə üçün hazırlanmışdı. Boş səhəngin həmişə suya ehtiyacı var, insanın isə həmişə bir işə. Martin Pearson'in faydalı olmaq şeirindən bir parçaydı. Oxuculara. Kitabın adı Söhbət kofedən getmir olsa da, əlbəttə söhbət elə kofedən gedir. Daha doğrusu həm kofedən, həm də insanlardan. Kofeni alan, qovuran, çatdıran, hazırlayan və paylayan insanlarsız biz Starbucks ola bilməzdik. İnsanlarsız kofe mövcud olmaz. Starbucks'ın şuarıdır. Eynilə bu kitab Starbucks'daki liderlik prinsipləri haqqında olsa da, buradakı dərsləri heç bir rəsmi Starbucks kitabçasından tapa bilməyəcəksiniz. Düzü heç Starbucks'daki uğura çatmağın xüsusi bir yolu və liderlik texnikasının yaxud düşüncələrinin rəsmi bir kitabçası da yoxdur. Şirkətə və xidmət elədiyiniz insanlara kömək yollarını burada işləyən hər bir şəxs özü tapmalıdır. Starbucks haqqında çoxlu kitablar və məqalələr yazılmışdı və hər birinin də öz yanaşması var. Bu kitab isə mənim öz şəxsi təcrübəmə, Starbucks'ın prezidenti olduğum dövrdə kəşf elədiyim, təcrübə elədiyim və öyrəndiyim dərslərə əsaslanır. Bu prinsiplərin və təcrübələrin sizin uğura gedən yolu tapmağınıza kömək edəcəyini ümid edirəm. Ön söz. Adətən ön sözlər heç maraqlı olmur, amma yeganə kitabdır ki, ön sözünü çox böyük maraqla oxudum. Howard Behar'ın Starbucks'da fəaliyyət göstərdiyi dövr ərzində təcrübələri və liderlik prinsipləri haqqında olan bu kitaba ön söz yazmaq mənim üçün böyük bir şərəfdir. Howard tanıya biləcəyiniz ən məntiqli, ciddi və səmimi insandır. Həqiqət nə olur olsun, həmişə onun tərəfindədir. Bu inadkarlıqla dolu tərzi aidiyyəti olmayan mərhələləri tez adlamağına və işin mahiyyətinə tez varmağına kömək edir. O həmçinin çox ehtiraslı, emosionaldır və bu hissləri paltar kimi giyinir. İstər şəxsi, istər şirkət problemi olsun, həmişə özünüzün də, onun da harada duracağınızı bilirsiniz. Yəni çiyin-çiyinə. Liderlik baxımından isə o fitri istedaddır. Bir çox şirkətdəki aparıcı rəhbərdən daha bacarıqlı əsl liderdir. 89-cu ildə balaca regional bir şirkət olduğumuz halda onun təsadüfən məni Starbucks seçməyi bizim üçün böyük şans idi. Şirkətdəki ilk günlərindən o həmişə bizə bunu təkrarlayıb dururdu. Bizim biznesimiz kofe təqdim etdiyimiz insanlardır. İnsanlara təqdim elədiyimiz kofe deyil. Bu ilham verici və praktik məlumat kitabçası Söhbət kofedən getmir, insanlar və insanları birinci sıraya qoymağın əhəmiyyəti haqqındadır. Həmçinin kitabda şirkətə həyat verən, onun inkişaf və istiqamətini davam etdirən mədəniyyəti yaratmaqda oynadığımız roldan bəhs edir. Howard həmişə bizə isbat elədi ki, yaxşı biznes vicdanla işləyən biznesdir. O həmçinin bir insanın 30 ilini rəhbər vəzifəsində keçirərək yaxşı işləyib necə əla şeylər edə biləcəyini göstərmişdir. Onun şərikliyi və yol göstərməyi nəticəsində daha güclü bir rəhbər oldum. İşçilərimiz, xidmət elədiyimiz bütün insanlar və mənim üzərimdəki güclü təsirinin səbəbinin təkcə təcrübəsi yox, həm də möhtəşəm dostluğu və sevgisi olduğunu bilirəm.
Starbucks'ın uğurlu keçmişinə baxanda hər şeyi doğru vaxtda etməyimiz nəzərimizdən qaçmayacaq. Həmişə doğru insanı doğru vaxtda, doğru iş üçün cəlb etməliyik. Howard Behar və Orion Smith doğru vaxtda gəlməsəydilər, həmişə şirkət bugün daha fərqli formada mövcud olmazdı düşüncəsini unutmuş olardıq. Əminliklə deyə bilərəm ki, bugünkü kimi hər şeyi bacara bilməzdik. Üçümüzün arasında olan danışmadan belə nəyi necə edəcəyimizi başa düşmək qabiliyyəti hər şeyin mövcud olmasının əsas səbəbidir. Aramızdakı dinamikanı başa düşmək üçün əvvəla bir faktı bilməlisiniz. Mən həmişə böyük xəyallar qurmaq və böyük düşünmək istəyirdim. Howard'ın da xəyalları böyük idi, amma həmişə problem yarada biləcək şeyləri görmək üçün geri 5 addım atırdı. Hətta bu, onun dəstəklədiyi və həvəslə eləmək istədiyi bir şey belə olsa. Bu dinamika bütün yaradıcı konfliktlər ilə şirkətin daha güclü iz qoymağına səbəb oldu. Çünki həm təmkinli, həm də optimist idik. Heç vaxt döngələrdə sürətlə sürmədik. Şirkət müxtəlif fikirlərdən faydalansa da, həmişə bir istiqamətə doğru hərəkət elədi. Hara getdiyimizi yox, ora necə gedəcəyimizi müzakirə elədik. Orion müxtəlif yollar arasındakı tarazlığı, həmçinin maliyyə istiqamətimizi və nələrə ehtiyacımız ola biləcəyini müəyyənləşdirirdi. Şirkətin rəsmi rəhbəri mən olsam da, onu elə təşkil eləmişdi ki, hər kəsin bir-birinə böyük hörməti vardı və şirkətimizdə heç vaxt parçalı və hökmsür ideyası hakim olmadı. Bir-birimizə bağlanıb bilirik və yaradırıq. Şirkətdə çox adam bizi H2O adlanırdı. Howard və Orion. Kofe hazırlamaq üçün əsas ingrediyentlərdən biri su olduğu kimi, biz də şirkətimizin ən vacib ingrediyenti olmuşduq. Howard'la aramızda inam dili mövcud idi. Çox adamın başa düşdüyü, şirkəti qurmaq üçün bəzi şeyləri qurban vermək lazımdır düşüncələrindən hər ikimiz də xəbərdar idik. Lider kimi həmişə inam və etimad yaratmalısan. Ona görə də çoxumuz həssaslığımızı və şübhələrimizi göstərə bilmirik və belə hallarda özümüzü tənha hiss edirik. Howard'la mən bir-birimizlə danışa bilirdik. Söhbətlərimiz strategiya haqqında olsa da, öz dinamikamız ətrafında qurulmuşdu. Bütün yaxşı nəticələrimizi bu söhbətlərdən əldə etmişik. Howard heç nəyi başqaları kimi eləmirdi. Tez-tez danışdığımız hekayələrdən biri də 89-cu ildə şirkəti az qalsın itirməyimiz idi. Potensial sərmayəçilərə Starbucks'ın konsepsiyasının yerli bir fenomen olmadığını göstərmək üçün Chicagoya getdik. Ancaq daha çox pul yığmaq istəyərkən az qalsın batırdıq. Howard mənə dedi, Chicagoya gedib uğurlu olana qədər orada qalacağam. O bilirdi ki, oradakı insanlar elədikləri şeylərə inanmalı, məqsədlərinin şəxsi maraqdan daha artıq olduğunu başa düşməli, səylərinin əhəmiyyətini bilməli idilər. O, Chicagoya köçərək qayğı, komanda qurmaq bacarıqlarını və bu kitabın prinsiplərini göstərdi. İnsanları çəkmək bacarığı məqsədlərimizə ürəkdən bağlılığı ilə birləşdi. Bütün şirkətin əhval-ruhiyyəsini bu qaldırdı və fəaliyyətimizə güclü təsir etdi. Məqsədimizə sonsuz inam bəslədiyindən, verdiyimiz sözlərə və həqiqətə güvəndiyindən, problem nə olursa olsun, həmişə insanları düşünürdü. O, bizə xidmət elədiyimiz insanları dinləməyi öyrətdi və dəyərlərimizə görə yaşamağımıza kömək oldu. Howard insanlara qucaq açmağın və hər kəsi olduğu kimi qəbul etməyin vacibliyini dərk eləyir. İnsanlar onun ətrafında olmaq istəyir, çünki bu zaman özlərini daha yaxşı hiss eləyirlər. Howard hamıya uğura çatmağın düsturunu öyrədir. Əgər siz də bu kitabdakı təməl prinsipləri izləsəniz, daha ağıllı, daha işlək və daha uğurlu bir insan və lider olacaqsınız. Bu kitabı mütləq oxumalıdır.
iş adamları və xırda biznes sahibləri. Biznesini qurduğu ilk illər çox mühümdür. Şirkətin dəyərləri və mədəniyyəti bu vaxt formalaşır. Karyerasını yeni başlamış və yaxud inkişaf mərhələsində olanlar və ən böyük xəyallar qurmağın nə demək olduğunu başa düşmək istəyənlər. Bu kitab sizə öz dəyərlərinizi, bacarıqlarınızı, məqsədlərinizi müəyyənləşdirməyə və inkişaf etdirməyə kömək olacaq. Bütün bunların sizə şəxsi və iş həyatınızda rəhbərlik edəcəyinə əmin olun. İnsan davranışının dəyərlərini başa düşmək istəyən, qrup və ya şirkət daxili əhval-ruhiyyəni qaldırmaq istəyənlər, mövcud şirkət mədəniyyətindən və ya dəyərlərindən əziyyət çəkən bütün liderlər, bu sizə nələri mümkün ola biləcəyini xatırladan əla bir kitab olacaq. İnsanları idarə eləmək və dözümlü işlər qurmaq haqqında yaxşı bir mənbə axtaran təkcə biznes quruluşları yox, bütün təşkilatlar. Howard bu kitabda həyatınızda tətbiq edə biləcəyiniz və sizə rəhbər olacaq liderlik haqqında 10 konkret prinsip bölüşür. Söhbət kofedən getmir, həyatlarınızı, iş yerinizi və dünyanı qürur duya biləcəyiniz bir yerə çevirmək üçün bir çağırışdır. Bunun üçün Howard Behar'dan daha yaxşı müəllim ola bilməz. Howard Schultz, Starbucks'ın qurucusu, təsisçisidir Howard Schultz. Giriş. Söhbət insanlardan gedir. Bütün insanlardan. Kiçik bir qrup düşünün və əqidəli, vətəndaşın dünyanı dəyişdirə biləcəyinə əmin olur. Margaret Mead. Hamımız insanıq. Müqəddəs ifadəsi mənə hər şeyi izah edir. Əslində heç birimiz nə müştəri, nə işçi, nə menecer, nə də sahibkarıq. Bizlər sadəcə insanıq. İnsan övladı. Starbucks'da insanlara xidmət göstərir, müştərilərə yox. Bu da o deməkdir ki, kofenin növündən tutmuş yetişdirilməyinə, qovrulmağına, dəmlənməyinə kimi hər şey mükəmməl olmalıdır. Şirkətlərimiz üzvü olduğumuz cəmiyyət və xidmət göstərdiyimiz insanlar üçün mənalı və ilham verici, uzaqgörən siyasət yürütməlidir. Düzdür, sevdiyimiz işi görə bilmək üçün maliyyə vəziyyətimiz də uyğun olmalıdır. Ancaq insanlarsız biz heç nəyik. İnsanlarla birlikdə isə kofedən daha artıq şeyə sahibik. İnsanları böyütsəniz, onlar da biznesi böyüdəcəklər. Vəssalam. Bir nömrəli üstünlüyü insanlara verməlisiniz. İşçiləriniz yaxşı insanlardırsa, şirkətiniz üçün də yaxşı əməkdaş olacaqlar. Müştərilərinizə insan gözü ilə baxsanız, onlarla ünsiyyət qurmuş olacaqsınız. Onlar da kofe və yaşadıkları təcrübədən zövq almaq üçün dəfələrlə gələcəklər. Ətrafınızdakı dünyaya məna qatsanız, o da əvəzini sizə mehribanlıqla qaytaracaq. Həyatım boyunca öyrənməyə, inkişafa və rəhbərliyə can atmışam. Uşaq olanda xəyalpərəst idim. Mənə həmişə nələrisə öyrədəcək insanlar olduğunu kəşf elədim. Həm ehtiyacım, həm arzum olduğu üçün özümün də başqalarının da tələbəsi oldum. Qarşıma məqsəd qoymaqdan və özünü dərkdən tutmuş, inam yaratmaq və doğrunu deməyin əhəmiyyətinə qədər öyrəndiyim hər şeyi məşq elədim. Əlbəttə, uğur və uğursuzluğun öhdəsindən gəlməyi də öyrəndim. Səhvlərim dəfələrlə mənə dərs oldu. Nəyin mənə və digərlərinə uyğun olub-olmadığını başa düşdüm və bunu hələ də öyrənirəm. Əslində şirkətdə işləmək üçün öyrəndiyim liderlik prinsiplərini tətbiq etmə şansı sevdiyim biznesdə uğursuz olduğumdan sonra əlimə düşdü. O vaxtlar ehtirasım, insanları həvəsləndirmə və ictimai düşüncə qabiliyyətim, yeni idarəetmə mədəniyyəti və işçilərinin hesabına öz gəlirlərini artırmaq fikirlərinin öhdəsindən gəlmək üçün kifayət deyildi. Ona görə də inkişaf edə biləcəyim bir yer axtarmağa başladım.
Həmin vaxtlar nə edəcəyimi düşünmək üçün tez-tez Seattle yaxınlarındakı Bellevue şəhərində yerləşən Starbucks-a gedirdim. Gələcək biznesimi planlaşdırarkən bir tərəfdən də oturduğum Starbucks haqqında qeydlər aparırdım. Çox da dəyişikliyə ehtiyac yoxdur. Xidmət yaxşıdır, sadəcə əlavə oturacaqlara ehtiyac var. Şəxsi biznesimi başlamaq üçün sənədləri hazırladım ki, bir neçə dəfə məqsədimə çatmaqda gecikdim və qismən elə gətirdi ki, 89-cu ildə 44 yaşımda Starbucks-a müqavilə imzaladım. Xəyallarım və məqsədlərim Starbucks-la üst-üstə düşürdü. İnsanları mərkəzdə qoyan şirkətin prinsiplərini yaşadıq və öyrətdik. Öz fəlsəfəmizi həyata keçirib, hər gün onu sınaqdan keçirdik. Getdiyim yol daha da aydınlandıqca və insan mərkəzli şirkət yaratmaq fikrimiz gücləndikcə, birlikdə işlədiyim insanlarla bildiklərimi bölüşmək üçün daha çox çalışdım. İnsanları şirin dillə ələ aldım. Qayğı göstərdim. Bəzən onlarla fikir ayrılığına düşdük. İşimi təkcə ofis və konferans otaqlarında görmədim. Mağazalara zənglər eləyib onları ziyarət elədim. Böyük və balaca bütün sahibkarları toplayıb öyrəndiklərimi bölüşdüm və onları ilhamlandırdım. İndi də harda olsam, hər həftə bacardığım qədər Starbucks-ın şöbələrinə baş çəkirəm. Liderlikdə insan faktorunu öyrənmə və uğurlu biznes qurma acılığım illər keçdikcə daha da artdı və mən Starbucks-ın divarlarını aşdım. Həmçinin şəxsi təcrübələrimə əsasən nəyin düz olduğunu bilməklə düz olanı eləmək arasındakı fərqi də bilirəm. Öyrətdiyim və öyrəndiyim prinsiplər sadə səslənir. Çünki təməl insanlıq həqiqətlərinə əsaslanır. Ancaq onları tətbiq eləmək çətindir. Çünki həqiqətdən qaçmaq, özümüzü və digərlərini aldatmaq insan təbiətidir. Sizin üçün doğru olanı tapmalısınız. Tapsanız, ehtirasınızdan, kəşf edilməmiş güclərinizdən istifadə edəcək və daxili boşluqlarınızı dolduracaqsınız. Məqsədlərinizə çatacaq, özünüz və şirkətinizin uğuru üçün şəxsi potensialınızı kəşf edəcəksiniz. Şəxsi liderlik prinsipləri. Starbucks-da şirkətin işçiləri üçün əsas prinsiplərin yazıldığı yaşıl önlük kitabı adlanan balaca bir buklet var. Bu çox sadə bir kitabdır. Daha doğrusu bukletdir. Ancaq heç kim onun sadəliyindən şikayətlənmir. Təlimatlar Starbucks şəbəkəmizdə nələri edə bilməyəcəyinizi və ya qadağaları yox, sadəcə nələr edə biləcəyinizi göstərir. Biz böyüdükcə yaşıl önlük kitabımızda missiyamız və yaratdığımız şirkətdə bizim üçün çox vacib olan şeylər toparlanaraq ora yazılırdı. Bu kitabda öyrəndiyim, öyrətdiyim və təqdim elədiyim şəxsi liderliyin prinsiplərini hamı qəbul edə bilər. Vicdanlı və dürüst qala bilmək üçün onları məhək daşı kimi istifadə etmişəm. Prinsiplərim Starbucks-da liderlik mətbəxinin testinə də dözdü. Onlar hərfi mənada işləmə, qərar qəbul etmə, problemlərlə üzləşmə, bir-birimizin qayğısına qalma və gələcəyimiz üçün fürsət yaratma üsullarımızın içində dəmlənmirdilər. Bu kitab bu prinsiplərin coşqun biznes dənizində, ticarətdə və həyatınızda yolunuzu tapmaqda sizə kömək olacağına bir işarədir. Bu prinsiplərdən istifadə edərək hər səviyyədən yüzlərlə rəhbərə təlim keçmişəm. Bu prinsiplərin heç də hamısını bərabər şəkildə xatırlayıb həyata keçirməyəcəksiniz. Bəziləri ağlabatan görünsə də, bəziləri sizə çətin gələcək. Əgər məqsədiniz başqalarına və özünüzə rəhbərlik etməkdirsə, bu 10 prinsipdən istifadə etməklə səhv etməyəcəyinizə zəmanət verirəm. 1. Kim olduğunuzu bilin. Eyni papağı taxın. Uğurumuz kim olacağımız və olmayacağımız, məqsədimiz və ona necə çatacağımız haqqında fikirlərimizin şəffaflığı və dürüstlüyü ilə birbaşa əlaqəlidir.
Şirkətlər dəyərləri, məqsədləri və hədəflərini aydınlaşdıranda əla şeylər eləmək üçün enerji və həvəs də tapır. 2. Niyə burada olduğunuzu başa düşün. Bir işi sizin üçün doğrudursa, CV-nizə yazmaq üçün yox, onun doğru olduğu üçün öyrənin. Uğura gedən yol hər şeyi doğru səbəblərə görə eləməkdən keçir. Nəyi tamamlamağa çalışdığınızı bilmirsinizsə, hamı eyni məqsəd ətrafında yığışmazsa, uğurlu ola bilməyəcəksiniz. Özünüzün və rəhbərlik elədiyiniz insanların məqsəd və ehtiraslarını axtarın. Tapmasanız, nəsə edin. 3. Müstəqil düşünün. Süpürgəni süpürgəçi seçməlidir. İnsanlar aktiv deyillər. Onlar mümkün olandan çoxunu əldə eləmək qabiliyyəti olan varlıqlardır. Yazılmış və yazılmamış bütün qanunlardan xilas olmalı və özümüzü də, digərlərini də müstəqil düşünməyə həvəsləndirməliyik. 4. İnam yaradın. Digərlərinə səmimi qəlbdən qayğı göstərin. Qayğı göstərmək zəiflik yox, əksinə güc əlamətidir və şirkətimiz daxilində yaxud xidmət göstərdiyimiz insanlara qarşı ya da yerli və qlobal biliklərimizdə saxta qayğı ola bilməz. İnam və qayğı olmadan heç vaxt nəyin mümkün ola biləcəyini bilmərik. Qorxudan azad olmadan arzu edə və potensialımızı göstərə bilmərik. 5. Həqiqətə qulaq asın. Divarlar da danışır. Dinləməyə də vaxt ayırın. Hətta deyilməyəni də dinləyin. Əmin olun ki, möhtəşəm nəticələrlə qarşılaşacaqsınız. Müştərilərinizin nə istədiyini biləcək, şirkətinizdə niyə həvəsin öldüyünü başa düşəcək, problemlərinizə həll yolları tapacaqsınız. 6. Dürüst olun. Yalnız həqiqət inandırıcı səslənir. Sir saxlamayın, yalan danışmayın, diqqətsizlik etməyin, fırıldaq gəlməyin. Məsuliyyəti üzərinizə götürüb, diqqət və hörmət çərçivəsində deyilməli olanları edin. Hərəkətə keçin. 7. İş insanı kimi düşünün və düşüncə insanı kimi işləyin. Ehtiras, əzm və məqsədinizi göstərəcək yeri tapın. Söhbət insanlardan gedir. Bir düşüncə deyil, bir fəaliyyətdir. Hiss eləyin, hərəkət eləyin və düşünün. Tarazlığı qoruyun. Ancaq hərəkətə keçin. 8. Çətinliklərlə üzləşin. Hər şeydən əvvəl biz bir insanıq. Ən çətin vaxtlarınızda bütün prinsiplərdən sizə rəhbərlik eləməsi üçün istifadə edin. Əgər problem çox böyüdürsə və çıxılmaz vəziyyətə düşmüsünüzsə, əlinizdən gələni eləyin. Ancaq insanları birinci sıraya qoymağı unutmayın. Onda lazım olan istiqaməti tapacaqsınız. 9. Liderliyi təcrübə eləyin. Qulaq batırıcı səs-küyün içində sakit bir səs tapın. Liderlik ucadan mən buradayam demək kimi görünür. Ancaq unutmayın ki, liderlər də adi insanlardır. Səsiniz həqiqətin qarşısına keçməsin. Öz sakit səsinizi dinləyin və səssizlik rəhbərləriniz olsun. 10. Xəyal qurmağa cəsarətiniz olsun. Hər dünyadakı ən güclü sözdür. Böyük xəyallar, böyük məqsədlər, böyük ümidlər xoşbəxtlik deməkdir. Hə deyin və elədiklərinizdən zövq alın və digərlərinə də eynisini eləməyə kömək eləyin. Dəyərli xatırlatmalar. İllərdir ofisimi ziyarət edənlər əsl mənliyimi və məqsədimi yadıma salsın deyə divara müdrik sözlər asdığımı bilirlər. Eşitdiyim bir məsləhət yaxud oxuduğum nəsə mənə dərindən təsir eləyəndə onları yazıram və keçdiyim təlimlərdə onlara istinad eləyirəm.
Bu dəyərli sözlər şirkətlərin dəhlizlərində və tualetlərində rast gəldiyiniz şüara bənzəmir. Mənası bəzən açıq, bəzən gizli olan bu sözlər insanlarla elədiyim həm xoş, həm də çətin söhbətlərin bir çoxunda rampar rol oynayıb və Starbucks mədəniyyətini formalaşdıran insanların yaddaşlarına həkk olunub. Vaxt keçdikcə bu sözlərin çoxunu çərçivələtdirib divara hətta asmışam. Başqaları da özləri üçün mühüm olan yaxud mənə uyğun olacağını düşündükləri sözləri də bura əlavə elədilər və indi böyük bir çərçivə kolleksiyam var. Bu kolleksiya həqiqətən də həyat xəritəmdir. Bu sözlər illərin müdrikliyindən, müəllimlərindən, təcrübələrimdən öyrəndiyim biliklərdir. Öyrəndiklərimi yaddaşıma həkk eləyərək və onları hər gün görə biləcəyim yerə qoyaraq nələrin mənim üçün vacib olduğunu özümə xatırladıram. Bunun kilsəyə, məscidə yaxud başqa bir ibadətxanaya getməkdən heç bir fərqi yoxdur. Bizim üçün mühüm olan hər şey öyrəndiklərimiz, iş və şəxsi həyatımızı yaşamağımıza rəhbər olan şeylər bizə xatırladılmalıdır. Mənim üçün çətin, əyləncəli, emosional keçən bütün söhbətlər ofisimdə bu çərçivələrin gözləri önündə yaşanıb və Starbucks işçiləri bu dərsləri əzbərləyib, yaddaşlarını həkk eləyib, dünyanın hər tərəfinə yayıblar. Bu biliklərə həmişəkindən daha çox ehtiyacımız olduğunu və mümkün qədər dünyanın hər yerinə yayılmalı olduqlarını düşünürəm. Lider və müdirlərin, müdir və işçilərin fərqli rollarda olduğu dövrlər keçmişdə qaldı. Hamımız insanıq, insan övladı. İşdə iyerarxiya azaldıqca və dünya iqtisadiyyatında qarşılıqlı əlaqə artdıqca şəxsi liderlik prinsiplərinin əvvəlkindən daha vacib olduğuna inanıram. Rəhbərlik eləmək qürur verici olsa da, çox məsuliyyətli işdir. Özü ilə bərabər gətirdiyi məcburiyyətlər odur ki, əvvəla daimi özünüzü inkişaf etdirməli olursunuz. İkincisi, liderlərin inkişafına kömək etməli olursunuz. Liderlər deyəndə təkcə rəsmi ünvanı və şirkət daxili məsuliyyəti olanlar yox, hamımız nəzərdə tutuluruq. Hər birimiz potensialımızı ortaya çıxarmaq üçün özümüzə rəhbərlik eləmək və işimizə, ətrafımızdakı dünyaya bacardığımız köməklik eləmək üçün məsuliyyət daşıyırıq. Halbuki sanki taleyin istehzasıdır. Söhbət insanlardan gedirin mənası həmişə söhbət məndən getmir deməkdir. Söhbət bizdən gedir və biz birlikdə hər şeyi edə bilərik. Bu prinsiplər və bu kitabda söhbət sizdən, bizdən, iş və şəxsi həyat yolu oyununda hamımızdan gedir. İşinizdə, karyeranızda, şəxsi həyatınızda edə biləcəkləriniz, birlikdə edə biləcəklərimiz xəyal edəcəyimizdən də artıqdır. Kim olduğunuzu, məqsədlərimizi bilsək və insanlara xidmət ruhu ilə yola çıxsaq, səyahətimiz daha az qorxulu və daha çox məmnun edici olacaq. Prinsiplərin hər birini incələyəcəyik. 1. Kim olduğunuzu bilin. Eyni papağı taxın. Əqlinizin və ruhunuzun elə bir halını seçin ki, onda hər şeyi daha canlı, daha dərindən və tamlıqda hiss edə biləsiniz. Eyni papağı taxmaq fikri şəxsi liderliyin özəyidir. Bu, həyatınız boyunca davam edən kim olduğunuz və nə üçün yaşadığınızı kəşf etmə prosesinin başlanğıc və son nöqtəsidir. Eyni papağı taxanda sizi ən çox nəyin canlı tutduğunu bilirsiniz. Özünüzü sevirsiniz. Nəyisə gizlətməyə, özünüzü başqası kimi aparmağa ehtiyacınız olmur. Özünüzə də, başqalarına da dürüst rəhbərlik edə bilirsiniz.
Eyni papağı taxanda kim olduğunuzu ilk sıraya qoyursunuz və bundan daha azı olmaqdan imtina edirsiniz. Özünüzü və elədiyiniz işi dəyərləndirirsiniz. İşinizdə daxil olmaqla bir şey doğru deyilsə, bunu başa düşürsünüz. Kim olduğunuzu anlayanda hər şey daha asan gəlməyə başlayır. Hətta ən çətin şeylər belə. Hər birimizin şkafında çoxlu papaq var. Bunlardan bəziləri Starbucks papaqları, bəziləri beyzbol papaqları, bəziləri iştirak elədiyimiz ticarət və satış tədbirlərindən olan müxtəlif emblemli papaqlardır. İnsanlar adətən çox papaq taxmaqdan şikayət edirlər. Məşğul olmaq, müxtəlif rollara bürünmək, stresli, laqeyd, məyus olmağımıza və işlərimizi çətinliklə həll eləməyimizə səbəb ola bilər. Həm katibənin, həm də maliyyə müdirinin, həm də prezidentin vəzifəsini görən, yeni işə başlayan sahibkar yüklənə və ya çox işləyə bilər. Ancaq bu papaqların hamısı eyni məqsəd və dəyərlərə xidmət eləsə, həmin şəxs bacarıqlar qazanacaq və işini böyütmək üçün lazım olan dəstəyi tapacaq. Edward de Bono 6 papaqlı düşünmə sistemində müxtəlif düşüncə formalarını müzakirə eləmiş, iyerarxiya və mühakimə düşüncələrini aradan çıxarmaq üçün papaqlara fərqli etiketlər müəyyənləşdirmişdir. Ağ papaq bir tərəfli və obyektiv düşüncəni, yaşıl papaq məhsuldar və yaradıcı fikirlər təmsil edir və qara papaq şeytanın vəkilidir. Onun fikrincə bu simvolik papaqlardan istifadə qruplar və şəxslərin dürüst danışıqlar aparmağına kömək eləyir. Mənim haqqında danışdığım, özümün və birlikdə işlədiyim insanların həyatında güclü rolu olan papaq bizə doğru olan dəyərlərimizi tapmağa və onu qorumağa kömək eləyir. Bizim şəxsi papağımız metaforadır. Həmişə olduğumuz kimi görünməyimizdir. Eyni papaq liderliyi bir papaqla dürüst, təmiz, ehtiras, bağlılıq hissi və canlı yaşamaq mənasına gəlir. Özünü sevən insanlar yaxşı nəticələr əldə edirlər. Ken Blanchard və Spencer Johnson sadə liderlik kitabında deyilir. Özünü sevən insanlar yaxşı nəticələr əldə edir. Vəssalam. Uğurumuz birbaşa kim olmağımızın, hara getmək istəməyimizin və ora necə gedəcəyimizin düzgünlüyü və dürüstlüyü ilə birbaşa əlaqəlidir. Eyni şey şirkətlər üçün də keçərlidir. Şirkətlər insanların toplu halıdır. Həmişə eyni papağı taxan şirkət hədəfinin nə olduğunu bilir. Uğura gedən yolda enerji ilə dolu olur. Nə sirlər, nə yalanlar, nə də özünü başqası kimi aparmaq var. Sadəcə şirkətin və işçilərin məqsəd və xəyallarını reallaşdırmaq istəyi var. Kimin papağını taxırsınız? 20 yaşlarımda icraçı kimi ilk vəzifəmi başladım. Həmin vaxt işim Portland, Oregonda yerləşən 20-yə yaxın mebel mağazasını idarə etmək idi. 70-ci illər idi və şəhər sürətlə inkişaf edirdi. Yeni işim məni həyəcanlandırırdı. Evli idim və bir uşağımız vardı. Uğur qazanmağa tələsirdim. Hər şey mənə maraqlı gəlirdi. Satdığımız mallar, vitrin, müştərilər, satıcılar, ən yaxşısı olmaq istəyirdim. Ən yaxşı xidməti göstərmək, ən yaxşı çatdırmanı tətbiq etmək. Bütün mənliyimlə özümü işə həsrləmiş və düşündüyüm hər şeyi dilə gətirirdim. Elədiyim hər şeyə böyük həvəs göstərirdim. Motivasiyam çox yüksək idi və fikrimi tamamilə işimə vermişdim. Həyəcanla hər şeyin olmağını gözləyirdim, ancaq deyəsən həddindən artıq həvəsli davranırdım. Bir gün icraçı direktor və müdir liftə minəndə məni tutdu. Sözləri məni çox təəccübləndirdi. Howard, insanlarla bu qədər səmimi olmamalısan. Bu tənqidi eşidəndə özümü istənmirmiş kimi hiss etdim. İçimdə nəsə qırıldı. Elədiyimiz iş barədə həqiqi düşüncələrimi ifadə eləyəndə, yaxud
İstədiyim şeyləri deyəndə heç vaxt bu davranışımın başqalarını narahat etdiyini düşünməzdim. Çox utanmışdım. Nə edəcəyimi bilmirdim və özümü narahat hiss eləyirdim. Özümü ələ almağa və hisslərimi idarə eləməyə başladım. Daha dözümlü, sakit və professional imic yaratmaq üçün hisslərimə sərhəd qoymağa çalışdım və onları içimdə bir yerdə gizlətdim. Professional olmaq həqiqətən də çətin idi, ancaq işə yarayacağını düşündüyüm bir plan qurdum. Hər dəfə kimisə məmnun eləməyə çalışanda fərqli formada davranmalı olurdum. Başqalarının papağını taxırmış kimi hiss eləyirdim və düşünürdüm. İşdə bir papaq taxırdım, yoldaşımın yanında başqasını, qızımın və dostlarımın yanında da fərqli papaqlar taxırdım. Hisslərimə nəzarət elə bilmək üçün vəziyyətə görə müxtəlif donlara bürünməli olurdum və buna öyrənməyə məcbur idim. Bu üsulum çox vaxt faydalı oldu, amma mən sanki dağılmışdım. Hər kəsə qarşı fərqli bir insan olmağa çalışırdım. Gərginlikdən kağız sancaqlarını əyib qırmaq kimi vərdişlərim yarandı. Ancaq sonra bu vərdişlərimi kağızları kiçik hissələrə ayırmaqla əvəzlədim. Nəhayət çox hörmətli bir dostum mənə belə dedi. Niyə belə davranırsan? Kim olmağa çalışırsan, Howard? Sənə nə olub? Bu sözlər başqalarının gözləntilərini qarşılamaq üçün özümü dəyişdirməyimin, daha yaxşı işləməyimin qarşısını aldığımı mənə göstərdi. Belə davranmaq ideal və fərqli məqsədlərimin də qarşısına sədd qoymaq demək idi. Çünki fərqli papaqlar taxmaqla mən özümü məşğul eləyirdim. Hisslərimi boğanda ehtiras və həvəsimi də boğduğumu başa düşürdüm. Düzgün davranmağa çalışarkən bir hissəmi kəsib atmışam. Hisslərimdən necə istifadə etməyi öyrənməli idim. Onda onlardan faydalana və başqalarına ilham verə bilərdim. Həmin andan başlayaraq sadəcə bir şey eləmək üçün çox çalışdım. Öz papağımı tapmaq və geyinmək. Dəblə ayaqlaşan papağı yox, mənə yaraşanı tapmaq. Öz papağımı tapmaq o demək idi ki, uğurlarım və səhvlərim iş həyatımdakı görünüşümü formalaşdırırdı və həyatım əsl mənlə əhatə olunurdu. Özümə, başqalarına düşüncə və hisslərimə qarşı dürüst olanda əsl məni tanıdım və həqiqi ehtiraslarımı kəşf elədim. Özümü, kimliyimi, məqsədlərimi tapmağa və ona uyğun yaşamağa həsr elədim ki, heç kim bir də Howard, sənə nə olub, deyə soruşmasın. Bir lider kimi deyil, bir insan kimi mənim üçün ən düzgün olan şəkildə yaşamağa çalışaraq yol göstərmək qərarına gəldim. Başqası kimi davranmağa, özünüz kimi olmaqdan çox vaxt sərf eləyirsinizsə, deməli, çoxlu papaq taxırsınız. Bunu qəbul eləmək çətin olur. Əksəriyyətimiz uğurlu olmaq üçün hər rola uyğun bir papaq taxmalı olduğumuzu düşünür. Həyatımızdakı bütün rolların bizdən fərqli insanlar kimi davranmağı tələb etdiyini düşünürük. Bəs bunu nəyin müqabilində edirik? Səhər oyananda yatağın digər tərəfinə baxıb, indi həyat yoldaşı ya da sevgili papağını taxmalıyım deyirsinizsə, ya yanlış yataqdasınız, ya da həyatınızda nələrisə dəyişməlisiniz. Qarşınızda seçimlər olduğunu həmişə xatırlayın. Bu davranışlarınızı dəyişməkdən tutmuş, şirkətinizi, hətta karyeranızı dəyişməyə qədər hər şey ola bilər. Ancaq unutmayın ki, həyatınızın hər sahəsində hər gün geyinə biləcəyiniz papağı tapmağı özünüzə borclusunuz. Sizin üçün nəyin vacib olduğunu bilin. Ticarətlə məşğul olanda insan təbiətini öyrənirsiniz. Mebel biznesində də insanlara aid olan daha özəl şeyləri, zövqlərini, ziddiyyətlərini, maliyyə vəziyyətlərini, xəyallarını, arzularını öyrənirsiniz. Gözəl bir istirahət mərkəzində qurulacaq,
yeni bir biznesin komandasına qoşulmaq təklifi alana qədər elədiyim işi sevdim və heç vaxt heç nəyin sorğu-sual eləmədim. Müəllimim qurduğu yeni işdə ona qoşulmağımı istəyirdi. Şirkətin missiyası zehnimi ələ keçirirdi. Bu vəzifə çoxlu pul, məsuliyyət, çətin tapşırıq demək idi. Ancaq hər şeydən əvvəl mənə uyğun olub-olmadığını düşünürdüm. Bütün karyeramı mebel biznesində ola biləcəyim ən yaxşı vəzifəyə gəlmək istəməklə keçirmişdim. 20 il boyunca mebellər bütün həyatım və işim olmuşdu. Bu cür praktiki bir şeyə bu qədər bağlanmaq sizə qəribə gəlsə də, həqiqət belə idi. Elə həmin vaxtlar gələcək müdirim mənə həyatımın bir hissəsi olmuş, o sualı verdi. Nəyi sevirsən? İnsanları yoxsa mebelləri? Bu sualı cavablamaq heç də asan deyildi. Düzdür, mebel elə mebeldir, ancaq həmişə yaradıcılığımı ifadə eləmək üçün bir üsul olub. Mebel mənim incəsənətim idi. Ancaq biraz düşünəndən sonra başa düşdüm ki, işimə qarşı hiss elədiklərim və həvəsim mebellərlə yox, insanlarla əlaqəlidir. Mebelləri yox, mebel seçməyi, satmağı, insanların evləri və həyətləri üçün qurduqları xəyalları həyata keçirməyə kömək olmağı sevirdim. Bu, Starbucksda hazırladığımız kofe kimidir. Burada da insanlarla münasibəti, onlara xidmət eləməyi, başqalarından öyrənməyi sevirəm. Bu fürsəti dəyərləndirdim. Papağım həmişə eyni idi. Ancaq indi ona bir ad qoymuşdum. İnsanlara xidmət eləmək. Bu, mənə hara getdiyimi və nələrə nail ola biləcəyimi öyrətdi. Məqsədlər xəyallarımızı həyata keçirmək üçün bir vasitədir. Öz papağımızı tapmışıqsa, kim olduğumuzu biliriksə, deməli harasa gedirik. Məqsədə çatmaq ehtirasımızın bizi işimizə və həyatımıza daha da bağladığına inanıram. Xəyallar və məqsəd olmadan istiqamətimiz də ola bilmir, təəssüf. Köhnə bir atalar sözündə də deyildiyi kimi, hara getdiyini bilmirsənsə, hansı yoldan getdiyinin fərqi yoxdur. 19-cu 20-ci əsrlərdə yaşamış psixoloq və filosof William James özünü reallaşdırma fikrinin atası sayıla bilər. O başa düşürdü ki, düşüncələrimizin gücü həyatımıza təsir eləyir. Onun məsləhətləri müasir dövrdə də aktualdır. Əlaqənizin və ruhunuzun elə bir halını seçin ki, onda hər şeyi daha canlı, daha dərindən və tamlıqla hiss eləyə biləsiniz. Məhz bu zaman daxili səsiniz sizə bu əsl mənəm desin. Onu tapan kimi mütləq arxasınca düşün. Əksər insanlar xəyallarını izləməkdən qorxur ya da ən azından onlara müqavimət göstərirlər. Məqsədlərin sakit həyatlarını dəyişdirdiklərinə inanırlar. Həmçinin məqsədlərinə çata bilməməkdən də narahat olurlar. Ancaq unutmamalıyıq ki, məqsədlər bir layihə deyil. Onlar uzaq görən olmağımıza kömək eləyir. Bir balıq qarmağı düşünün. Böyük məqsəd balıq kimidir. Qarmağı əyir. Uğurlu olmaq üçün əyilməlisiniz. Bunsuz balığı tuta bilməzsiniz. Qarmaq boşalsa, böyük balığı itirmiş olacaqsınız. Bərk dartsanız, həm balığı, həm də yemi riskə ata bilərsiniz. Uşaqlarımıza dəyərlər barədə erkən yaşlardan öyrətməyə başlayırıq. Yetkin, düşüncəli insan olmaları üçün nəzakətlə, amma dayanmadan təzyiq göstəririk. Ancaq səbirsiz olsanız və çox qadağa qoysanız, uşaqlarınızı itirə bilərsiniz. Tələsmək və qadağalar qoymaq heç də həmişə ən yaxşı həll yolu deyil. Söhbət eləmək bacarığı, inam, gərilməmək kimi keyfiyyətlər arzuladığımız münasibətə və nəticəyə gətirir. Məqsəd və xəyallarımızın arxasınca qaçmalısınız.
Əlbəttə, onları həyata keçirə bilmək üçün ehtirasımız və qərarlılığımız da papağımızla, yəni kim olduğumuz və nə etmək istədiyimizlə uyğunlaşmalıdır. Düzdür, bu yolda bəzi şeyləri itirəcəksiniz, ancaq unutmayın. Qarmaq dartılmasa, balıq tutmaq olmur. Ona görə də məqsəd yönlü olun. Boş işlərlə vaxtınızı öldürməyin. Məqsədsiz şəkildə dırmanmağa çalışsanız, heç yerə çata bilməyəcəksiniz. Mary Rebling. Ruhun qidası və ilhamı. Ən yaxşı şirkətlər öz papaqlarını tapmış və ona sadiq qalmış şirkətlərdir. Starbucks-da bunu həmişə deyirəm. Bizim biznesimiz kofe təqdim elədiyimiz insanlardır. İnsanlara təqdim elədiyimiz kofe yox. Bizi kofeni hazırlayan, xidmət elədiyimiz, şərik olduğumuz insanlar və üzvü olduğumuz cəmiyyət maraqlandırır. Əlbəttə, biz də bəzən sürətlə dəyişirik, zamana uyğunlaşırıq və inkişaf edirik. Bəzi şeyləri təcrübə edirik, ancaq həmişə öz papaqlarımıza sadiq olmağa çalışırıq. Əbədi Ol kitabının müəlliflərindən biri olan Jim Collins, Starbucks-ın ana fikirlərini insanlara necə bildirəcəyimizi və ona necə sadiq qalacağımızı başa düşmək üçün bizə dəyərli məsləhətlər verdi və ən güclü öyrədici sessiyalarımıza rəhbərlik elədi. O, öz kitabında eyni papağı taxmaq fikrini izah eləmək üçün IBM rəhbəri Thomas Watsondan stat gətirmişdi. Şirkətin yeganə müqəddəs inəyi öz təməl biznes fəlsəfəsi olmalıdır. Starbucks-ın xəyalı böyük məqsədləri olan təşkilatın bir parçası olmaqdır. Yeni şöbələr açmaq, yeni işçilər hazırlamaq, yeni ortaqlıqlar qurmaq və sərmayəçilərin gözləntilərini qarşılamağa hay-həşirdən bəzən insan xəyallarını unudur və papağı çıxarıb bir kənara qoyur. Ancaq məsuliyyətli və nizam-intizamlı olub, daimi dəyərlərimizə və xəyallarımıza sadiq olmağı özümüzə xatırlatmalıyıq. Ona görə də inkişaf eləmək üçün təkcə 1-2 il yox, 20-30 il papağımızın nə olduğunu açıq-aydın deməliyik ki, keçmiş və indimizi müqayisə eləyə bilək. Özümüzə qarşı dürüstlüyümüzü qorumaq və xəyallarımıza sadiq qalmaq üçün rəhbərə ehtiyacımız var idi. Dünyanın ən tanınmış və nüfuzlu şirkətlərindən birini ölçüb biçmək daha asandır. Bir çox tədqiqatçı və jurnalist belə şeyləri dəyərləndirib işləmək üçün ən yaxşı şirkətlər siyahısı hazırlayırlar. Starbucks-da 92-ci ildən bəri bu siyahıda ən yüksək sıradadır və belə tanınmağımız bizim üçün çox şey ifadə edir. Bəs insan ruhunu qidalandırmağı və ilhamlandırmağı necə ölçmək olar? Bunu rəqəmlərlə ölçə bilmərik. Bəzi rəhbərlər bunun reallıqdan uzaq olduğunu deyə bilər, ancaq bu bizim məqsədlərimizdir. Bu bizim misralarımızdır və bizdən sonra da yaşayacağına əminəm. Sadəcə onu gələcək nəsillərə ötürməliyik. Özümüzü və tanınmış rəhbərlərin fəaliyyətini həmişə ölçüb biçməliyik. 18 ildir gəlirlərimiz dayanmadan artır. Bu uğurdan nəticə çıxarmaq və onu davam etdirməyə çalışmaq lazımdır. Bəli, çox şey eləmişik və şans da bizimlə idi. Ancaq Starbucks-da işləyən heç bir əməkdaş bizi bunlara nəyin gətirdiyini əsla unuda bilməz. Uğurumuzun səbəbi 50-dən çox ölkədə minlərlə filialımızın olmağı deyil, insanlarla bağlılığımızdır. Kimsə 20 il sonra bizim kimi böyük məqsədləri olan şirkətlər haqqında tədqiqat yazmaq istəsə, Starbucks haqqında danışanda məqsədimizə necə sadiq olduğumuzdan və onu necə həyata keçirməyimizdən danışacağını düşünürəm. Məqsədlər. Cavan olanda bir-birindən tamamilə fərqli çoxlu məqsədlərimiz, maraqlarımız, xəyallarımız olur. Məqsədlərimizlə hisslərimiz əlaqəlidir. Əgər məqsədiniz sizə uyğun gəlmirsə, deməli ona bağlı deyilsiniz.
Ona görə də elədiyin şeyi daha yaxşı edə bilmək üçün insanlarla emosional əlaqə qurmaq, köməklik göstərmək, nə mənaya gəldiyini başa düşmək, nə üçün elədiyini bilmək daha yaxşı olardı. Bir çox şirkətdən bu sualı neçə dəfə soruşduğumu xatırlamıram belə. Yaxşı, başa düşürəm ki, nəsə satmağa çalışırsınız ya da 30 şöbə açmaq istəyirsiniz, ancaq niyə? Pul qazanmaqdan başqa məqsədiniz varmı? Bizim üçün vacib olanın arxasınca getdiyimizə əmin olmalıyıq. Kompromisi getməyin. Necəsinizsə ondan daha aşağı olmayın. Şəxsi liderlik prinsipləri möhkəm təməl üzərində qurulmazsa heç bir mənası yoxdur. Qayğı göstərmək, müstəqil düşüncə, dinləmək, düzünü danışmaq kimi prinsiplər kimliyinizə və şirkətinizin məqsədinə uyğun gəlmirsə, sizə kömək olmayacaqlar. Dəyərlərinizdən vaz keçməmək üçün bəzən ağır qərarlar qəbul etmək məcburiyyətində qalsanız da, onları qəbul edin. Heç nə dəyərlərinizə qarşı olmaqdan ağır ola bilməz. Özünüzə bəzi suallar verib cavabları yoxlayın. Məsələn, işinizi görəndə nə sizi təşvişə düşəcəyə qədər həyəcanlandırır? Bu iş, rol, bu xəyal, bunlar üçün nələri qurban verərsiniz? Nə qədər rəqabətçisiniz? İnsanlara necə davranırsınız? Dürüstlüyü dəyərləndirirsinizmi? Nə qədər dürüstsüz? Hansı mükafatlar sizi məmnun edir? Böyüdüyünüz yerə yaxın yaşamaq sizin üçün nə qədər önəmlidir? Səyahət eləməyi nə qədər sevirsiniz? Müstəqillik sizin üçün nə qədər vacibdir? Stressə hara qədər dözə bilirsiniz? Nə sizi intensiv işgüzarlıq dalğasından çıxarıb kənara ata bilir və o an sanki sizin üçün zaman dayanır? Sizin üçün harada çalışmaq daha rahatdır? Hər addımında böyük bir risklə üz-üzə olan, yeni qurulan bir firmada, yoxsa oturmuş, aydın, stabil şərtləri olan, etibarlı resurs və kapitala malik olan müəssisədə? Nəyi etmədiyinizə peşman olardınız? Sizi siz eləyən şeylərdən hansı sizə daha çox rahatlıq verir? Aşağıdakılara 1-dən 10-a qədər xal verin. 1 ən aşağı, 10 ən yüksəkdir. Riskə girmək meyliniz, komandanın üzvü kimi işləmək, müstəqillik, vəzifə başında olmaq və insanı əsas götürən, layihənin əsas götürəninin əksi. Bu sadaladıqlarıma bal verəcəksiniz və qiymətləndirəcəksiniz. Dəyərlərdən danışarkən ən çox müzakirə edilən mövzulardan biri də balansdır. Mənə görə balans dəyər deyil. Eyni papağı taxıb dəyərlərinizə görə yaşayırsınızsa, balans problem olmur. Düzdür, bəzi vaxtlar həddindən artıq çox işləyib, çox stresə düşə bilərsiniz. Əlbəttə, böhran və münaqişə vaxtlarınız olacaq. Ancaq eyni papağı taxanda həyatınızın bir mənası və ehtirası olur. Bütün həyatınız elədiyiniz seçimlər, əziyyətlər və təcrübə elədiyiniz sevinclərlə bağlıdır. Həyatınızı balansa salmayın, sadəcə yaşayın. Özünüz olsanız, eyni papağı taxsanız, dediklərinizlə əməlləriniz üst-üstə düşsə, evdə də, işdə də öyrəndiyinizi, inkişaf etdiyinizi, dəyişdiyinizi görəcəksiniz. Bax, bu dəyərlər sizə də, başqalarına da rəhbər olmalıdır. Puldan daha çox dəyərli dəyərlər. Papağımız Starbucksda bizə necə rəhbərlik edir? Bəzən dəyərlərimizə sadiq qalmağın hesabını özümüz, ailəmiz, yaxud da şirkətimizlə ödəyirik. Bizi dəyərlərimizdən uzaqlaşdıracağı üçün bəzən cəlbedici görünən fürsətlərə yox demək ağrılı ola bilər. Eləcə də özümüzə və ətrafımızdakilara sadiq qala bilmək üçün bəzən
hə demək də ağrılı ola bilir. Starbucks ilk qurulduğu vaxtlarda tezliklə başa düşdük ki, nə qədər çətinliklər yaşasaq da, maliyyə problemi, münaqişələr, uğursuz olan fikirlərə görə məyusluq, eyni papağı taxırıq, dəyərlərimiz yenə eynidir və onlardan bərk-bərk yapışmaq edə biləcəyimiz ən mühüm şeydir. Özümüzə və müştərilərimizə qarşı inamı qırsaq, biz olmayacağımızı, düzgün yoldan çıxacağımızı bilirdik. İnancımızın təməli insanı mərkəzdə tuturdu və hər əməlimizdə bunu göstərməyə çalışırdıq. Məsələn, şöbələrimizdə işləyən insanların maaşları minimum əmək haqqını keçirdi. Əlimizdən gələni eləyirdi ki, bizlə işləyən hər kəs özünü komandanın dəyərli üzvü kimi hiss eləsin və təkcə yüksək vəzifəli icraçı menecerlərin yox, hamının şirkətə böyük köməklik göstərdiyi fikrini işçilərimizə aşılayaq. Şəxsən bu mənim üçün çox şey demək idi. Və bu düşüncə şirkətin qurucusu Howard Schultzun da qurmaq istədiyi şirkət düşüncəsi ilə üst-üstə düşürdü. Bu prinsiplər tamlıqla mənim də düşüncə tərzim və biznes planlarıma uyğun gəlirdi. Düzdür, işçilərə artıq maaş vermək biznesdə üstünlük qazandırmır. Hansısa satış mütəxəssisi sizə mütləq deyərdi ki, ediləcək ən yaxşı şey işçilərin maaşını azaltmaqdır. Lakin biz bilərəkdən işçilərin maaşını qaldırmağa çalışırdıq və bunun biznesimizin gələcək maraqlarına uyğun olduğuna inanırdıq. Bizim üçün çətin olduğunu bilərək maaşlarda ediləcək dəyişiklikləri necə həyata keçirəcəyimizi tapmaq tapşırığını öz üzərimə götürdüm. Bu dəyişiklikləri reallaşdıra bilmək üçün əlimizdən gələni edəcəkdik. Artan maaşları ödəyə biləcəyimizi isbat eləmək üçün komandamız günlərlə analizlər aparırdı. Nəticələrə əsasən bu miqdar artışının 1%-ni tutacaqdı. Kifayət qədər yüksək məbləğ olsa da razılaşdıq. Bu dəyişikliyi tətbiq edəndən çox həyəcanlı idim. Nəhayət yeni maaş strategiyamızı tətbiq edəndə xərcin 2 qatına çıxdığını, yəni satışın 2%-ni təşkil etdiyini gördük. Fərq böyük idi və planlaşdırmadığımız böyük problemlə üz-üzə qaldıq. Rəqəmlərlə bağlı böyük səhv elədiyimi qəbul elədim. Ancaq maaşları yenidən aşağı salmağı ağlımızın ucundan belə keçirmədik. Dəyərlərimiz puldan daha vacibdir. Əgər belə eləsəydik, heç birimiz dəhlizə aşağı düşüb, kiminsə üzünə baxıb, hamımız bu işdə birlikdəyik deyə bilməzdik. İnsanlara qayğı göstərmək bizim dəyərlərimizdir və bunu heçə saya bilməzdik. Maliyyə baxımından əziyyət yaşadıq. Ancaq sonda şəriklərimizə təklif elədiyimiz kompensasiya və gəlirlər Starbucks-a uğur qazandırdı. Kim olduğumuzu bilmək, dəyəri və kim olmaq istəməyimiz xəyalı, insanların ruhunu qidalandırmaq və ilhamlandırmaq məqsədimizə bərk-bərk yapışmağımıza kömək oldu. Başqalarından öyrənərək öz papaqlarımızı tapırıq. Bəlkə də kənardan elə görsənir ki, özünü dərk bütünlükdə daxilimizdə öz həllini tapır, amma bu heç də belə deyil. Oxuduğunuz hər kitab, tanış olduğunuz hər insan, yaşadığınız hər təcrübə özünüzü tanımaq və məqsədinizi öyrənmək üçün bir fürsətdir. Hamımız başqalarının ağlına möhtacıq. Həyatda heç nə həyat yoldaşınız, otaq yoldaşınız, uşağınız qədər sizə kim olduğunuzu göstərə bilməz. Ətrafımızı təkcə bizi sorğulayan yox, bizi dəstəkləyən, potensialımızı və nələr edə biləcəyimizi göstərən insanlarla əhatə etməliyik. Köməklərinizi dəyərləndirən və onları yönləndirən biləcək insanlarla vaxt keçirməyə və işləməyə layiqsiniz. Öz potensialınıza çata bilmirsinizsə, başqalarından öyrənə, bacarıqlarınızı inkişaf etdirə və özünüzü tanıya bilərsiniz. Bu bir fərd,
lider, müəllim və hətta bir şirkət kimi hamımız üçün keçərlidir. Hamımız öyrənməli, özümüzü inkişaf etdirməli, öyrənməyə, risk almağa və dəyişməyə təşviq edən komandalar və şirkətlər qurmalıyıq. Daxili potensialımıza, hətta ondan da çoxuna çatmaqdan daha güclü bir səyahət yoxdur. Herman Miller'in əfsanəvi rəhbəri və qurucusunun oğlu Max Depre 100 yardlıq yolun 95 yardını qaçmaq haqqında belə bir fikir bildirib. Əgər 95 yard qaçıb 5 yardı tamamlamamısınızsa, onda boş-boşuna qaçmış olmusunuz. O izah elədi ki, əsl qaçış üzrə idmançılar özlərindən irəlidəki 110 yardlıq məsafəni həmişə xəyallarında canlandırırlar. Ona görə də yarış vaxtı finişə qədər heç kəs onları ötə bilmir. Bunu hər şeyə aid eləmək olar. Bu hekayə bizə potensialımızın hüdudlarından da o tərəfə düşünməli olduğumuzu deyir. Yoxsa heç vaxt heç nə bizə bəs eləməyəcək və nəticələrimiz də aşağı olacaq. Yaxşı nəticə əldə etmək üçün potensialımızdan da artığını düşünməliyik. Xəyallarınız yarımçıq olsa, özünüzü yarımçıq tanısanız, həyatınız da yarımçıq yaşanacaq. Fərqi yoxdur, istər mütəxəssislərdən, istərsə də seminarlardan, təlimlərdən, təcrübələrdən, terapiyalardan, müəllimlərdən, müşahidələrdən və səssizlikdən olsun. Öyrənməyin hər növü yaxşıdır. Dəyərlərimizi, potensialımızı, məqsədlərimizi bu formada sınaqdan keçirib möhkəmləndirə bilərik. Biz fürsətləri yox, onlar bizi tapır. Hər kəs özü üçün fürsətlər tapa və ya yarada bilər. Bunu eləmək üçün özünüz barədə optimist olmalısınız. Özünüzə inanmalısınız. Təəccüblənəcəksiniz, amma bütün bunlar kim olduğunuzu bilməklə və öz papağınızı tapmaqla başlayır. Gedəcəyiniz yol asan olmayacaq. Ailə keçmişiniz, tərbiyə, təhsiliniz, hətta genetik quruluşunuz çiyinlərinizə yük qoyacaq. Ancaq özünüzə qarşı dürüst olun. Bir yol axtarsanız, mütləq tapacaqsınız. Bəziləri deyir ki, fürsətləri biz özümüz yaradırıq. Mən isə fürsətlərin sehirli formada qarşımıza çıxdığına və bizim də onları seçdiyimizə inanıram. Kim olduğunuzu biləndə, fürsətlərə gedən yol qarşınızda açılacaq və sizi onlara doğru aparacaq. Ya da öz fürsətlərinizi özünüz yaradacaqsınız. Hər birimizin həyatı fürsətlərlə doludur. Sadəcə əksəriyyətimiz onları tapmaq üçün haranı qazacağımızı bilmirik. Göz açıq olsaz, xəzinənizi tapacaqsınız. Əlavələr. Kim olduğunuzu bilin. Nə eləmək sevirsiniz? Nələr sizi həyəcanlandırır? Xəyallarınız nələrdir? Böyük xəyallar qurun. Onları bir yerə yazın. Xəyallarınıza çatmağa sizə nə mane olur? Artıq eləmək istəmədiyiniz şeylər sırasında nələr var? 20 ya 80 yaşında olun, fərq yoxdur. Nə ilə tanınmaq istəyərdiniz? Necə yadda qalmaq istəyərdiniz? Ətrafınızda dəyərli dərslər öyrənə biləcəyiniz kimlər var? Potensialınızdan da artığını eləmək üçün kim sizə ilham verir? Hal-hazırda həvəsinizi, ehtirasınızı nəyə istifadə edirsiniz? Məqsədlərinizə doğru getməyiniz üçün nə sizə təkan verə bilər? Onu edirsinizmi? Etmirsinizsə, niyə etmirsiniz? Bacara biləcəksinizmi?